Qarlı hava şəraiti daha çox Lənkəran rayonunun Balıqçılar qəsəbəsinə ciddi ziyan vurub. Bu qəsəbədə qarın hündürlüyü 60 sm-ə çatıb. Əsas magistral yol bağlı olduğundan qəsəbəyə avtomobillə giriş-çıxış bağlanıb. Ötən gecə 106 nəfər şagirdin təhsil aldığı Balıqçılar qəsəbə tam orta məktəbinin dam örtüyü çöküb. Aidiyyatı orqanlarının nümayəndələri bugün ərazidə olub. Məktəbin dam örtüyü bu yağan qara dözməyərək bir hissəsi çökmüşdür. Bununla əlaqədar olaraq regional təhsil idarəsinin təhsil sektoruna nümayəndələri və eyni zamanda Təhsil Nazirliyinin təmir tikinti idarəsinin nümayəndələri buradadır. Məktəbin dam örtüyü yəqin ki qardan sonra dəyişdiriləcək. Sakinlər deyir ki, yollar bağlı olduğundan 3 gündür kənddə çörək, un yoxdur. Mağazada ancaq içməli sular qalıb. İndi hal-hazırda kənddə vəziyyət bərbatdır. Yollarımız yoxdur. 6 gündür qar yağıb. Haradasa 2 günə qədər yenə də hərəkət eləyə bildik, nəyisə eləyə bildik. 2-4 gündür hal-hazırda kənddə divizyeni yoxdur. Dükanlarda produkt qutarıb hamısında. Ondan sonra kontur yoxdur. Adi cəmaat məcbur olub piçenniki daşıyıb dükanlardan. Adi mənə yəni çörək lazım olub. 6 kilometr mən piyada getmişəm. Haradasa ondan sonra taksi tapıb harasa gedib qonşu kətdən çörək alıb evimə gətirmişəm. Qar başladı yağmağa. Gecə yarı bir də gördüm səs gəldi. Çıxdım çölə gördüm hamısı uçur. 50-60 sant qar var. Heyvanımız zadım orada saxlayırdım. Hər şərait orada. Hamısı məhvilib çöküb o yerə qalıb tökülüb yerə. Bir 12 metr onun uzunluğu deyil, plus navisinin uzunluğu 30-40 metr deyil, bütün atmalar, şifirlər zədə hamısı çökülüb, tökülüb yerə. Hamısını qırıb, ağırırdı. Yol yoxdur. Un yox, heç sad yox, kontur yox, sigaret yox, uşaqlar avara qalıb. Özümüz də avara qalmışıq, biz də vergi ödürük dövlətə. İndi sabah alver yoxdursa, mən nə ödəyəcəm sabah? İndi 2 gündən sonra mən vergi ödəməliyəm. Demək, onlar dükanda heç sad yoxdur. Hesab, bir də sulardan başqa belə bir şey. İndi 4 gündür hesab yoxdur, çörə yoxdur, biraz pisəni yoxdur, camat daşıyıb. Şirniyyat da gələ bilmir də, yəni şirkətlər gəlmir, heç bir şirkət gələ bilmir. Yola görə? Yola görə də yol yoxdur. Özünüz görürsünüz, körpüdən bu yana yol yoxdur. Nə ilə gəlsin? Bu gün də səhər çörə zəng eləmişdi, gəlim, deyim, gələcək, hara gələsin? Bunu da yoxdur, bunu gəlmir də. Bunu mən demirəm, elə imkanda yoxdur, var. Gələ bilmir də, şirkət maşınları. Bu gün 5-ci gündür bizə mal gələcəkdi. Ondan, qandan, çaydan, yəni, buğda, arpa gələ bilmədi. Sözgedən ərazidəki məsələ ilə bağlı Lənkəran Şəhər İcra Hakimiyyətindən şifahi olaraq qeyd etdilər ki, Balıqçılar qəsəbəsi rayon mərkəzindən 40 kilometr məsafədə yerləşir. Artıq əraziyə ağır texnika cəlb edilib. Yollarda olan problem aradan qaldırılıb, yollar qardan təmizlənib. Nərgiz Zəhiyayev, İlqar Mustafayev, İnteraz, Lənkəran.